ayrıldım. O mənim seçimim deyil ki. Həyatım belə gətirdi də. İndi mən də uşağa baxıram. Həyatımı da yaşamaq istəyirəm də. İndi evladım var deyə mən ömrümün sürdəsi deyiləm ki. Xoşbəxt olmaq istəyirəm mən də. Mənim haqqım deyil. Nəinki mənim, bütün qadınların haqqı. Mən də xoşbəxt olmaq istəyirəm. Bir də açam bu yaşım olacaq, bir də açam cavan olacaq. Uzğunçuluq eləmirəm ki. Sevmək hamının haqqıdır da. Bütün qadınlar qayğı, məhəbbət görmək istəyir də. Kim istəmir ki? Mən də onların içində. Niyə də sevilməyim? Sevilənlərdən əksiyəm. Gözəlliyim də var, görkəmim də var. Əxlaqsız deyiləm, tərbiyəsiz deyiləm. Məndən artığını sevəcəklər. Niyə də sevilməyim?